Xeyirli uğurlu olsun. Kanalıma qoşulan hər kəs salamlayıram. Gəlin birgə ibtidai sinif müəllimləri üçün hazırlanmış bir sınavı işləyək. Beləliklə başladıq. Birinci suala baxırıq. Bizə doğru yönələn ittihamda doğru münasibət axtarırdıq. Aha. Deyir ki, bu cümlədə işarələnmiş sözlər hansı nitq səsidir? İşarələnmiş sözlər, yəni altına xətt çəkilmiş doğru sözləridir. Baxaq görək hansı nitq səsidir. Bizə doğru yönələn ittihamda doğru münasibət axtarırdıq. Deməli, bizə doğru, bizə tərəf. Yəni, burada doğru nədir? Təbii ki, köməkçinin kisəsidir, qoşmadır. Bəs ikinci nümunədə doğru nədir? Deyək ki, siz bu doğruya qoşma demək istəyirsiniz. Bəlkə də zərf demək istəyirsiniz, bəlkə də sifət demək istəyirsiniz. İndi qoyuruq, bu üçündən hansı ola bilər? Çünki doğru adında zərf var, sifət var, bir də qoşma var. Biz doğruya o zaman qoşma deyərik. O gerek ismin hansı alına qoşula, yönlük ala. Çünki tərəf, doğru, sarı, bunlar ismin yönlük alına qoşulan qoşmalardır. Görürsünüz mü, birinci nümunədə doğru sözü yönlük alda olan biz sözünə artırılıb. Təbii ki, burada qoşmadır. Amma ikinci nümunədə doğru sözündən əvvəl gələn söz, yəni ittihamda sözü, ismin yönlük alında deyil. Deməli, burada doğru sözünün qoşma olma ehtimalı sıfırdır. İndi görək zərf ola bilərmi? O feilin yanında deyil axı. Axı biz orada doğru sözə sualı feildən aparmırıq. Biz demirik ki, necə axtarırdıq, doğru axtarırdıq. Amma doğru münasibət, necə münasibət? İsmi aid olduğuna görə burada doğru sözü nə oldu? Sifət oldu. Deməli, birinci doğru qoşmadır, ikinci sifətdir. Cavab olur A variantı. İkinci suala baxaq. Sifətləri müəyyən edin. Sifətləri tapaq. Xüsusi, necə? Sonra ictimai, necə? Sonra İbtidai, düzdür mü? Sonra vəssalam, yəni xüsusi, sonra ictimai, sonra ibtidai, sifətlər hansı oldu? Sifət burada oldu, 1, 3, sonra 5, bir də hə, mən də vəssalam deyirəm, bir də birin görməmişdim, baxın, bir də nəfis, necə nəfis? Yəni, nəfs deyil də, nəfis. Onda cavab nə olur? Cavab olur B variantı. 1, 3, 5, 7. Necə xüsusi, ictimai, sonra ibtidai, nəfis. Saxsı isimdir. Aydın məsələdir ki, yaxşılıq. Bir də görsən, yaxşılığı, məsələn, bəzən rastlaşmışam belə bir məqamdan. Abitur deyir ki, isimləşmiş sifətdir. Xeyr, yaxşı sözü sifət idi. Bir halda ki, ona lıq artırdın, o döndü oldu isim. Yəni, biz ona isimləşmiş sifət deyə bilməliyik. Yaxşılıq, təbii ki, isimdir. Belə, cavab oldu B variantı. İndi bir şey də qeyd edirəm. Nəfs başqadır, nəfis başqadır. Nəfs, iyi olmayanda tamah deməkdir. Nəfis, incə, zərif deməkdir. Təbii ki, 7 də burada sifətdir. Az qalsın ki, görməyəm. Üçüncü suala baxaq. Yanaşma əlaqəsi hansı cümlə üzvləri arasında olur? Yanaşma əlaqəsi. Məncə, bu tabirlik əlaqələri, uzlaşma, idarə, yanaşma, belə deyək də, ibtidai siniflərdə o çərçivə proqramında yoxdur bunlar. Yəni, düşməməlidir. Amma nədənsə, indi bilmirəm, bu testi tərtib eləyən müəllif belə bir sual da salıb. Hər nəysə, yanaşma əlaqəsini tapaq. Baxın, tabirlik əlaqəsinin növləri, uzlaşma, idarə, yanaşma. Və baxaq görək hansı cümlə özləri arasında, ümumiyyətlə birinci belə bir nəticəyə gəldi, görək hansı cümlə özləri arasında yanaşma əlaqəsi olur. Bax, 5 cümlə özü var. Mübtədə ilə xəbər arasında uzlaşma əlaqəsi olur. Deməli, biz variantlarda mübtədə xəbər olan variantları biz çıxaq. Mübtədə ilə xəbər arasında uzlaşma əlaqəsi olur. Bir getdi. Bir getdisə, dey getdi, e getdi. Sonra, bax, yer zərfliyi ilə xəbər arasında idarə əlaqəsi olur. Çünki yer zərfliyində hal şəkilçisi olur. Hal şəkilçisi söz xəbərlə idarə əlaqəsində girir. Deməli, 3 də getdi. İndi fikir verin. Bir rəqəminə görə D getdi, E getdi. 3 rəqəminə görə də B getdi, C getdi. Təbii ki, cavab nə oldu? A variantı. Amma belə ümumiyyətlə bilək də, mübtəda ilə xəbər arasında uzlaşma əlaqəsi olur. Yer zərfliyi ilə xəbər arasında idarə əlaqəsi olur. Hal şəkilçili tamamlıqla xəbər arasında da idarə əlaqəsi olur. Niyə mən demirəm ki, tamamlıqla xəbər arasında idarə əlaqəsi olur? Çünki qoşmalı tamamlıqlar da var. Məsələn, mən yazını qələmlə yazıram. Qələmlə sözü ilə yazıram xəbərin arasında yanaşma əlaqəsi olur. Ona görə xüsusi vurğuluyuram ki, istənilən bir tamamlıqla xəbər arasında idarə əlaqəsi olmur. Hal şəkilçili tamamlıqla xəbər arasında idarə əlaqəsi olur. Məsələn, kitabı mənə ver.
kitabı hal şəkilçilə tamamlıqdır. Nəyi? Mənə sözündə də hal şəkilçisi var. Deməli, bunlar idarə əlaqəsində olur. Amma qələmlə yazıram, nə ilə? Bu da tamamlıqdır. Amma hal şəkilçisi yoxdur deyə yanaşma deyə. Çünki yanaşma əlaqəsində xüsusi göstərici olmur. Hal şəkilçiləri olmur. Və demək, ona görə də adlı haldan başqa. Məsələn, taxta qapı, taxta adlı halda adama taxta ilə qapı arasında yanaşma əlaqəsi olur. Deməli, yer zərfi ilə xəbər arasında idarə əlaqəsi olur. Qoşma, hal şəkilçili tamamlıqla xəbər arasında idarə əlaqəsi olur. Mübtəda ilə xəbər arasında uzlaşma əlaqəsi olur. Təyin istənilən bir cümlə üzvü ilə yanaşma əlaqəsinə girir. Bunu həmişə yadda saxlayaq. Təyin varsa yanaşma əlaqəsidir. Təyin yanaşma əlaqəsinə girir. Bir də təyin feili xəbərlə ümumiyyətlə əlaqəyə girmir. Yəni heç bir əlaqəyə girmir. Ona görə də yanaşma əlaqəsi burada 2-dədir. Bax, zərfliyin 6 məna növü var. Elə 6 dənə məna növü var. Tərz hərəkət zərfliyi var, zaman zərfliyi var, yer zərfliyi var, kəmiyyət zərfliyi var, səbəb zərfliyi var, məqsəd zərfliyi var. Yadımızda saxlayaq ki, yer zərfliyi deməli idarə əlaqəsinə girir. Çünki yer zərfliyində hal şəkilçisi olur. Digər o zərfliyin növləri ki var, bax onlar yanaşma əlaqəsinə girir. İndi bunlara əsasən hansı nəticəyə gəldik? Bir getdi, çünki xəbərlə mübtədənin arasında uzlaşma olur. Təyini götürək, bəli, dedik təyin ancaq yanaşma əlaqəsinə girir. Bizə də yanaşma lazımdır, cavabın biri 2-dir. Yer zərfliyi ilə dedik idarə əlaqəsi olur, 3 də getdi. Zərfliyin digər növləri yanaşma əlaqəsinə girir, deməli 4-ü də götürək. O ki, qaldı 5-ə, vasitəsi tamamlıq. Vasitəsi tamamlıq təsirlik halda olur da. Təsirlik halda ça hal şəkilçisi varsa, bu idarə əlaqəsidir. Cavab oldu 3-cü sualda, dediyimiz kimi A variantı. Dördüncü suala baxaq. Birində birinci şəxsin mənsubiyyət şəkilçisi həm im, həm də m kimi düşünülə bilər. Birinci şəxs mən və yaxud da biz. İndi baxaq. Deyir, elə bir söz tapaq ki, biz bir dəfə orada mənsubiyyət kimi im götürək, bir dəfə eləcənə m götürək. Baxın, biz burada B variantını götürə bilərik. Yazım sözünü. Niyə? Çünki mənim baharım, mənim yazım deyəndə burada yazım yaz sözün köküdür, fəsli olaraq ımdakı mənsubiyyətdir. Bir də var ki, mən yazı yazmışam. Yazı sözündə yazmaq fiilindən yazı. Yazı düzəltmə sözdür. Burada yaz sözün köküdür, yazmaq, ı orada leksik şəkilçidir. Yazmaq fiilindən biz yazı ismi əmələ gətirdik. Təzdən mənim yazım müəllimin xoşuna gəldi mi? Bax, onda da m, eləcənə m olur mənsubiyyət şəkilçisi. Deməli, yazım sözünü bir dəfə, baharım yazım deyərik. İm olar mənsubiyyət, bir dəfə də yazı yazmaq mənasında götürərik, eləcənə m olar mənsubiyyət şəkilçisi. Cavab 4-cü sualda B variantı. 5-ci suala baxaq. Yazılışı və tələffüzü arasındakı fərqə görə azdan çoxa doğru ardıcılığı müəyyən edək. Azdan çoxa doğru. Yazılış və tələffüzdəki fərqi nəzərə alaq. Bax, aidlik sözündə neçə fərq var? Gəlin, birinci hər bir sözdə neçə fərq var vurğulayaq, ondan sonra sistemli şəkildə ardıcılıq düzəyək. Belə tələffüz olunur da, aiddik, aiddik. Ortaya yigirdi, aid sözündəki d-nı t elədi, aiddik, l-nı d elədi, k-nı ih elədi. Dörd fərq oldu mu? Oldu. Şayiə yazılır, şayə deyilir. İ düşdü. Bir fərq. Deməli, aidlikdə dörd fərq, şayədə bir fərq. Ovxalamaq. Əslində təzə qaydaya görə, və ondan sonra bu gələndə artıq bu düşmür. Elə, təzə qaydaya əsaslansaq burada bir fərq var. Bir fərq. Amma köhnə qayda ilə bu test tərtib olunubsa, onda iki fərq var. İki fərq var. Belə deyək də, özümüz üçün yazırıqsa, aidliyin qarşısında 4 fərq, şayənin qarşısında deməli, bir fərq. Ovxalamaqda hər ehtimala qarşı 2 fərq də yazaq qarşısında, 1 fərq də yazaq. İndi görək, hansı cavab uyğun gələr. Riqqətlə, qoşa q olanda birinci q olur, l-nı n elədik, özümüzdən də bir dənə n artırdıq. Bu da elədi 3 fərq. Deməli, onda belə çıxır ki, biz bu ovxalamağı köhnə qayda ilə götürməliyik də, yəni bu düşsün, ovxalamaq olsun, bu da eləsin 2 fərq. Onda birinci gələr 2, çünki şayədə bir fərq var, aşağıda azdan çoxa doğru eləməliyik axı. Sonra gələr 3, ovxalamaqda köhnə qaydaya görə 2 fərq var. Sonra çünki, məsələn, bir fərq götürsək var, onda gərək cavab alına 2-2. Elə bir şey də yoxdur axı variantlarda. Deməli, bu düşməlidir onda köhnə qaydaya görə. Oxalamaq, deməli, bu düşdü, bir də qını xeylədik, 2 fərq, cavab olacaq 2-3. Sonra 3 fərq olan hardadır? 3 fərq olan hansı sözdə idi?
3 fərq olan riqqətlə sözündə idi. Sonra gələcək 4. 4 fərq olanda aidlik sözündə idi. Onda cavab olur E variantı. 5-ci sualda cavab olur E variantı. 6-cı sual. Xalamgildəkini. Başlanğıc formasını göstərək. Biri var bizə desin ki, başlanğıc formada olan sözü göstər. Yəni bir neçə variant versəydi, desəydi ki, başlanğıc formada olan sözü göstər. Biz elə bir sözü tapmalıydıq ki, orada qrammatik şəkilçi olmasın. Amma burada deyir ki, başlanğıc formasını tap. Demək sözün də başlanğıc forması qrammatik şəkilçiyə qədər olan hissəsidir. İndi deyərsən ki, öz xalam. Yaxşı. Mənsubiyyət. M mənsubiyyət. Onda belə çıxır ki, başlanğıc forma xaladır. Yox. Niyə? Çünki gildi, daki, dəkidi, sızdı, kıdı bunlar qrammatik şəkildən sonra gələ bilən leksik şəkilçilərdir. Və biz başlanğıc formanın içinə daxil etməliyik leksik şəkilçini. Yəni, ona görə də bunun başlanğıc forması, yəni bütün sözdə neçə dənə leksik şəkilçi varsa, onun hamısı başlanğıc formanın tərkibində olur. Burada da axırıncı leksik şəkilçi hansıdır? Daki, dəki. Sifət düzəldən daki, dəki. Ona görə də bu sözün başlanğıc forması nə olacaqdır? Xalam gil dəki. Yəni, biz indi duraq deyək ki, xaladır. Bəs yaxşı, adama deyərlər, sən gillə dəkini niyə götürmədin? Axı, onlar da leksik şəkilçidir. Axı, leksik şəkilçilər başlanğıc formanın içində olmalıdır. Ona görə cavab D variantıdır. 7-ci suala baxaq. Demək, mən çox təkid etdim, o qulaq asmadı. Deyir cümləsinin komponentlərini əlaqələndirmək üçün daha çox uyğun gələn bağlayıcını müəyyən edin. Bağlayıcını müəyyən edin. Aha, demək, biz hansı bağlayıcıdan burada istifadə edərik? Mən çox təkid etdim, o qulaq asmadı. Baxın, deyə bilərəm ki, ziddiyyət var da məzmunda. Adam təkid edib, amma o qulaq asmıyor. Görürsünüzmü, özümüzdə nə artıra bilərik? Amma, ancaq, lakin, qarşılaşdırma bağlayıcıları artıra bilərik. Deməli, 7-ci sualda cavab E variantıdır. 8. Səhv yazılmış sözləri göstərək. Baxaq, prokuror yox, necə olmalıdır? Prokuror. Nəinki sözü düz yazılıb, çünki də düz yazılıbdır. Sürsümükdə düzdür, kül düzdür. İndi biri var ocağın kül, amma bir də var küllü nəşriyyat mənasında, yəni çoxluq mənasında. Çoxluq mənasında təbii ki, ikili olur. Laborant yox, laborant. Səbirdə də iyi olmalıdır. Onda səhv oldu 1, sonra 6, bir də səbir sözü 7, iyi olmalıdır. Cavab olur 8-ci sualda A variantı. 9. Sözlərdən biri feildən düzəlməmişdir. Aha, baxın, düzülüş, düzülmək, düzüm, düzgün, düzlük. Hamısında kökü düzdür. İndi biz bilməliyik bunun hansının, hansıların kökü düzmək feilidir, amma bir dənəsi fərqlidir. İndi orada yəqin ki, kökü düz sifəti olar. Sıx, düz, mən bunu dəfələrlə vurğulamışam video izahlarda. Sıx, düz, üz sözlərinə 4 variantlı şəkil çartıranda kökü feil olur. 2 variantlı şəkil çartıranda kökü isim və ya sifət olur. Niyə eləcə sifət demirik? Çünki üz adında sifət yoxdur da isim var bu nöqtəyə nəzərdə. Amma lıq və sız şəkilçisi istisnadır. Lıq, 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 sız, siz, sız, süz. Bunlar 4 variantlı şəkilçi olmasına baxmayaraq, bunlar artırılanda, bunlar feilə qoşulmur, bunlar adlara qoşulur. Gəlin baxaq. A variantında düzdən sonra ül gəlib. Il, il, ul, ül. 4 variantlıdır. Kökü feildir. B-də də ül. Il, il, ul, ül. 4 variantlıdır. Deməli, onun da kökü feildir. Im, im, um, üm. 4 variantlıdır. C-də. O da feildir. Gün, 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 gün. 4 variantlıdır. Bu da feildir. Lıq, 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 lıq. 4 variantlıdır. Az qalıram. Bunun da kökünə feil deyəm. Amma bir dəqiqə. Lıq şəkilsi. Heç vaxt feillərə qoşulmur. Deməli, düzlük sözünün kökü düz sifətidir. Onda 9-cu sualda cavab olur E variantı. 10-cu suala baxaq. Elə gəl, elə get yol inciməsin. Elə hansı cümlə üzvüdür? Feilin yanında gəl baxı. Necə gəl, necə get? Təbii ki, zərflikdir. Soruşsaydı ki, hansı nitq hissəsidir? Deyərdik əvəzlik. Elə belə adında sifət yoxdur. Elə belə adında zərf yoxdur. Amma bizdən cümlə üzvü olmağını soruşur. Bəli, burada elə zərf deyil, amma zərflikdir. Niyə? Çünki biz ona sualı feildən aparırıq və o sualın yanında işlənib. Deməli, 10-cu sualda cavab oldu C variantı. Davam edək. 11-ci suala baxaq. Nümunəyə əsasən düzəltmə sözlər yaradan şəkilçiləri göstərək. Ov ismindən, xüsusi vurğuluyublar isim. Çünki ov amonim sözdə axı, bəlkə bu ov makfeyli nəzərdə dur. Yox, özü verib isim.
İndi gəlin görək, biz ov ismindən hansı düzəltmə sözlər yarada bilərik. Ovda da hal şəkilsidir. Grammatik olmadı düzəltmə, sadə oldu. Ovmaq, sadədir, ikincisindəki ovmaq artıq o ov, ovladığımız ovdan söhbət gedə bilməz axı. Orada məsələn insanın belini, kürəyini ovmaq mənasında getdi. Ovlar, lar cəm şəkilsi grammatikdir. Getdi. Ovuntu, ıntı, intu, ıntı leksik şəkilçidir. Amma artıq burada ovuntu, ıntı, intu, ıntı feillərə qoşulur axı. Deməli, ovuntu onda gərək o ovmaq feil ola. Yeddi də getdi. Mən niyə biri qoydum? Birbaşa ikidən başladım. Hər nəsə, biraz tərsinə iş gördüm. Özürü sayın. 1, 2, 3, 4 belə yoxlamaq əvəzini ilə ardarda belə gedirəm. Və çı-çı-çı-çı, bəli, ovçu isimdən düzələn düzəltmə isim olacaqdır. Ovlaq, bəli, bu da ov isminə artırlar. Ovlamaq, bu da ov isminə artırılmış olar. Bəli, ona görə də, bax, la hərfi ilə başlayan şəkilçilər leksikdir, larlərdən başqa. Təbii ki, larləri çıxdıq, laqla, bilirik ki, leksik şəkilçidir. Və ov sözündən ovlamaq, ov sözündən ovlaq, ov sözündən ovçu. Bunlar, yəni 1, 3, 5-də göstərilən şəkilçilər, ov ismindən düzəltmə sözlər yarada bilər. 1, 3, 5 hardadır? D variantında. Deməli, 11-ci sualda cavab oldu D variantı. 12. Müəyyən yerlik hala keçə bilməyən söz birləşməsini göstərin. Bilirik ki, biz müəyyən yerlik halı qeyri-müəyyən yerlik hala çevirə bilərik. Və yaxud da tam tərsi. Qeyri-müəyyən yerlik halı müəyyən yerlik hala çevirə bilərik. Amma bütün məqamlarda yox. Həmişə yox. Şənbə günü. Şənbənin günü demək nə dərəcədə düzgündür? Elə cavab A variantıdır 12-də. Məsələn, bax, yolun kənarı, saçın rəngi, qapının dəstəyi, kitabın üzü deyə bilərik. Bunun hamısı qeyri-müəyyən yerlik halıdır. Biz bunları müəyyən yerlik halı çevirə bildik. Amma şənbənin günü demək düzgün deyil. 13. Qoşmalar hansı sözlərə qoşulmur? Baxaq. Deməli, qoşma ismin hansı halına qoşulmur? Yerlik və təsirlik hala. Onda gəlin yerlik və təsirlik hala axtaraq da. Yaylaqda da yerlik hal. Deməli, cavabın biri-biridir. Bax, oxumaq üçün deyə bilərəm. Deməli, məsələ qoşulur. Vətənini. Yaxşı, öz vətənin. Bura gedən mənsubiyyətdir. Bəs axırıncı i təsirlik haldadır. Qoşma da təsirlik və yerlik hala qoşulmur axı. Deməli, cavabın biri-biridir, biri-üçdür. Hə, gələndən sonra deyə bilərəm, qoşuldu, dördə qoşuldu. Görsən, sonra qoşmasını dandən çıxışlı xal artırdım. Əlbəttə, sözdə modal sözdür, modal söz qoşmalarla işlənmir ki, onda cavab olur 1, 3, 5, yəni 13-cü sualda cavab A variantıdır. 14. Venn diaqramında sual işarəsinin yerinə aşağıdakı fikirlərdən hansılar yazıla bilər? Biz say və sifətin ortaq cəhətini tapmalıyıq. Quruluşca düzəltmə növü isimlərdən və feillərdən əmələ gəlir. Yox, bu sifətə aiddir. Say yeganə nitq səsdir ki, düzəltməsi öz-özündən yaranır. Ona görə biri götürənməlik. Cümlədə əsasən təyin olur. Bəli, say ilə sifətin oxşar cəhəti odur ki, hər ikisi cümlədə əsasən təyin olur. Deməli, cavabın biri ikidir. İsimləşərkən bütün xüsusiyyətlərini itirir. Yox, bu səhvdir. Məsələn, götürək sifəti. Sifət isimləşəndə, bax, təyin olma funksiyasını itirər, necə nəcür hansı sualına cavab vermək funksiyasını itirər, sonra özündən sonra gələn ismə aid olma funksiyasını itirər sifət isimləşəndə, amma dərəcələrini itirmir axı. Yəni, məsələn, körpə ağladı cümləsində körpə sifətdir, isimləşib, amma desək ki, körpə burada adi dərəcədədir, bu düzgündür. Deməli, heç də bütün xüsusiyyətləri itirmirlər axı. Deməli, biz üçü götürə bilməliyik. 4. Quruluşca mürəkkəb növü bitişik defislə ayrı yazılır. Bax, mürəkkəb sifətlər bitişik və defislə yazılır. Ayrı yazılan mürəkkəb sifət yoxdur. Amma mürəkkəb saylar da onun mürəkkəbləri ya defislə ya da ayrı yazılır. Orada da tərsinə bitişik yazılanı yoxdur. Deməli, 4 də ortaq cəhət ola bilməz. Adətən isimdən öncə işlənir, düzdür. Say da isimə aid olur, sifət də. Deməli, burada ortaq cəhət oldu 2-5. Onda 14-cü sualda cavab olur C variantı. 15. Altına xətt çəkilmiş sözlərin ismin hansı halında olması baxımından işləmə ardıcılığını müəyyən edin. Adlıq, yerlik, təsirlik. Baxaq. Müəllim şagirdinə kitab verdi. Əslində, kitabı verdi. Əslində, deyib, ı, i, u, ü artıra bilirsənsə təsirlik hal olur. Qeyri-müəyyən təsirlik hal. Deməli, birinci üç rəqəmi gəlməlidir. Məktubu məni çox kədərləndirdi. Onun məktubu məni kədərləndirdi. Öz məktubu, onun məktubu. Hə, artıq biz buna təsirlik hal deyə bilməliyik, çünki onun artıra bildik, öz artıra bildik. Bu mənsubiyyətdir. Mənsubiyyət isə adlı haldadır. Çünki mənsubiyyət şəkilçili söz başqa hal şəkilçisi qəbul etməyibsə adlı haldır. Onda 3, 1,
Təbii ki, cavab olar A variantı. Hər ehtimala qarşı baxaq. Bakı şəhəri küləklər şəhəridir. Küləklərin şəhəri. Başa düşürük, düzgün deyil bunu çevirmək. Bu elə qeyri-müəyyən yerlik halı, müəyyən yerlik halı çevrilmir. Amma beynimizdə özümüz üçün, bax, çox vaxt belə baxıram. Məsələn, şərhlərdə də yazırlar ki, məsələn, da Azadlığın prospekti demək olar ki, Bakının şəhəri demək olar ki. İndi deyirəm ki, əslində küləklərin şəhəri, indi bilirəm ki, kimsə götürüb yazacaq ki, ay müəllim, küləklərin şəhəri demək olar ki. Mən də bilirəm, ey olmaz, bilirəm. Deyirəm ki, beynimizdə arxayın olmaqdan ötürü ki, hə, bu qeyri-müəyyən yerlik aldı, özün üçün beynində çevir. Deyirəm, hə, küləklərin şəhəri. Deməli, bu qeyri-müəyyən yerlik aldı. Onda 15-ci sualda cavab olar A variantı. Birinci sözümüz təsirlik haldadır, ikinci sözümüz mənsubiyyətlə adlı haldadır, üçüncü sözümüz isə yerlik aldı. 16. Uyğunluğu müəyyən edin. Lazım şəklində olan feil, xatırlayaq lazım şəklinin şəkildisini, ası, əsi. Vacib şəklində olan feil, xatırlayaq şəkildisini, malı, məli. Aha, topaq, görək hansı lazım şəklindədir, hansılar vacib şəklindədir. Amma bir şeyi də unutmayaq, bir şeyə diqqət eləyək. Ası, əsi, malı, məli, amonim şəkildisilərdir. Ası, əsi adında nə var? Feil sifət şəkildisi. Malı, məli adında nə var? Yenə feil sifət şəkildisi. Bəs biz bunları necə qarışdırmayaq? Nə bilək, indi ası, əsi feil sifətdir, yoxsa lazım şəkildir? Və yaxud malı, məli feil sifətdir, yoxsa vacib şəkildir? Sualı ilə. Sifətin sualına verirsə, ası, əsi, malı, məli, onda o feil sifətdir. Sifətin sualına vermirsə, nə ediləsidir, nə edəsi deyil, nə etməlidir. Yəni, onda biz ona feilin vacib şəkildi götürək. Bunu nəzərə alaq, cavabı tapaq. Gediləsi yol, hansı yol? Getdi, bu feil sifətdir. Qaytarası deyil. Yaxşı, bu feilin lazım şəkildir. Çünki lazım şəklinin inkarını düzəldəndə mamədən istifadə eləmək olmaz, deyil sözünə istifadə eləməlisən. Yazası deyiləm, bu da lazım şəkildir. 1-ə, B. 1-ə, B. Variantlara baxaq, 1-ə, B hardadır? A yox, A feil sifətdir. Avtomatik A getdi, E getdi, B getdi. Qalmışıq C ilə D-nin arasında. Oxumalısan, hə, bu vacib şəkildir. Getməliyik, bu da vacib şəkildir. Nə etməliyik? 1-ə, B, 2-yə, C. Cavab D variantıdır. Amma hər ehtimala qarşı D-yə baxaq. Gələsidir, lazım şəkildir. Lazım şəkildir. Düzülməlisiniz, vacib şəkildir. Axı, bizə lazım ki, bütövlükdə ya vacib ola, ya lazım ola. D-ni götürə bilmədik. Yeməli meyvə, gülməli söz. Necə, nə cür, hansı? Yəni, bu da feil sifət. Cavab D oldu 16-da. 17. Məgər mənimlə mi gedirsən? Məgər mənimlə mi gedirsən? İndi burada baxaq. Deyir ki, nit kisələrinin sayını göstər. Bax, məgər ədatdır. Mənimlə mi? Mən əvəzlikdir. 2. Lə qoşmadır. 3. Mənimlə. Lə. İlə qoşmasının qısaldılmış olması. Bağlayıcı deyənmərsən, çünki və ilə əvəz eləyənmirsən. Mənim və gedirsən deyənmərsən. Mumi, mumi də sual ədatıdır. Gedirsən də feildir. İndi biz nətərdir? Əslində, təkrarlanan ədatları nəzərə almasaq. Çünki burada iki dənə ədat var, axı, iki sual ədatı var. Biri məgər, biri mi. Nəzərə almasaydıq, biz deyərdik ki, dörd dənə nitkisəsi var. Ədat var, məgərlə mi, əvəzlik var, mən, bir də ilə var, bir də feil var. Amma ayrı-ayrı götürsək, onda burada deyəyim ki, cavab C-dir. Çünki burada beş dənə nitkisəsi var. Məgər ədatdır, mən əvəzlikdir, lə qoşmadır, mi ədatdır, gedirsən də feildir, 5 dənə götürürük. Yəni, C götürək, amma testi mən tərtib etməmişəm. Zəfər kurslarının testidir. Sadəcə düşünürəm ki, və cavab da C-dir. Sadəcə, biz nə tərdi, yenə deyirəm, məsələn, mən çaşıb imtihanda mən olsaydım, mən B götürərdim. Yəni, eyni ədatı mən niyə 2 dəfə götürüm bu nöqtəyə nəzərdən? Ola bilər, yanılıram. Amma baxırıq ki, faktorda 5 dənə nitkisəsi var, amma o 5 dənə ikisi ədatdır, bunu da deyək. Yəni, bu nöqtəyə nəzərdən biraz beynimdə sual qaldı. Bu sualın özü ilə bağlı. Bəlkə də mən imtihanda bunu çaşıb B götürərdim. Çünki deyərdim ki, axı, iki dənə ədat var da, yəni, eyni nitkisəsdir axı. Yəni, fərqli nitkisələr dörd dənədir. Yox, ümumiyyətlə nitkisələr deyirsə, beş dənə nitkisəsi var orada, ikisi ədat olmaqla. Cavab C-dir. 18-ə baxaq. Bu cavab imtihan götürən müəllimi şübhəsiz ki, qani etmədi. Sintaq təhlil aparaq. Nə etdi, qani etmədi. Bütövlükdə götürür xəbər.
Nə qani etmədi? Cavab, mübtəda. Hansı cavab? Bu cavab, təyin. Kimi qani etmədi? Müəllimi, tamamlıq. Hansı müəllimi qani etmədi? İmtahan götürən müəllimi, imtahan götürən fiil sifət tərkibi, təyin. Şübhəsiz ki, modal sözlü deyimirik. Onda təyin, mübtəda, təyin, tamamlıq xəbər. 18-ci sualda cavab E variantı. 19. Uyğunluğu müəyyən edin. Sadə söz. Hansı sadə sözdür bunlardan? Bax, elə sarsılmaq sözdür. Çünki sarsılmaq feili yoxdur. Sarsılmaq, dağılmaq, sarsıntı, dağıntı bunlar sadədir. Yataqda yatmaq feilindən yataq. Sancmaq feilindən sancaq, sınamaq feilindən sınaq, daramaq feilindən daraq. Onların hamısı düzəltmədir. 19-a cavab A-dır. Çünki A variantında sadədir. Sarsmaq feili yoxdur. 20-ci suala baxa. Uyğunluğu müəyyən edin. Deyir ki, ailə sözündə səs və hərf tərkibi eynidir. Bu yanlış fikirdir. Xətti aşağı aparaq yanlışa doğru. Çünki hardan eynidir? Çünki yigirraq ortaya. Ailə yigirdi ortaya. Sayların bütün məna növlərinin quruluşda 3 növü var. Bu da yanlış fikirdir. 2-dən də yanlışa doğru aparaq. Çünki, bax, məsələn, götürək müəyyən miqdar sayları. Quruluşda da sadə cətmə mürəkkəb istəyir da bizdən. Müəyyən miqdar sayların cətməsi yoxdur. Götürək qeyri-müəyyən miqdar sayları. Bəli, qeyri-müəyyən miqdar sayların sadəsi də var, cətməsi də var, mürəkkəbi də var. Götürək kəsr sayını, nə sadəsi var, nə cətməsi var, yalnız mürəkkəb tərkib olur. Götürək sıra saylarını, onların da sadəsi yoxdur. Düzəltmə və mürəkkəb olur. Deməli, iki də səhvdir. Sifətlər isimləşdiyi kimi, isimlər də sifətləşir. Düz deyir. Sifət isimləşə bilər, isim də sifətləşə bilər. Məsələn, taxta qapı deyirəmsə isim sifətləşir, körpə ağladı deyirəmsə sifət isimləşir. Üç düzdür. Doğru yaparaq. Bəzi saylar ədad da ola bilir. Düz deyir. Çünki, məsələn, deyək ki, çox adında say da var, ədad da var. Üstə gəl, bir adında say da var, ədad da var. Bir, iki ilə əvəz eləyəndə say olur, əvəz eləyə bilməyəndə ədad olur. Sonra, zərf yalnız zərflik olur. Bu səhvdir. Ona görə səhvdir ki, zərf yalnız zərflik olur. Zərf bütün cümlə özü vəsəsində işlənə bilər. Zərf cümlədə mübtəda da ola bilər. Məsələn, bura vətəndir. Hara vətəndir? Əgər hara sualını haraya çevirə bilmirsənsə, onda mübtəda olur. Zərf cümlədə təyin də ola bilir. Məsələn, deyirəm ki, uzaq qohum, düzdürmü, aşağı mərtəbə, sonra zərf cümlədə tamamlıq da ola bilir, zərf cümlədə xəbər də olur, aşağıdadır, yuxarıdadır. Yəni, bütün cümlə öz vəzifəsində işlənə bilir, ona görə də 5 səhvdir. Hər nəsə, 3-ü səhv oldu, 2-si düz oldu, uyğunlaşdırsaq, cavab olur B variantı 20-ci sualda. Və salam, bu qədər. Videonu bəyəndinizsə, like etməyi unutmayın, kanalıma abunə olmağı unutmayın. Çox sağ olun, var olun.